Zəngilan istiqamətində gedən döyüşlərdə minamyot partlaması nəticəsində yaralanan xüsusi təyinatlı qüvvələrin geziri Sərvin Cavalzadənin ailəsinə baş çəkib onun problemləri ilə maraqlandıq. Kanal 13-ə danışan Sərvin arzularını, istəklərini bölüşüb. O, hazırda ev şəraitinə müalicə aldığı üçün ailə üzvləri narahat olduğunu dilə gətirib. Atasının sözlərinə görə Sərvinin xəsarətini həkimlər ağır qiymətləndirməyib. Ev şəraitində müalicə olunmaq lazım bilsə də, bu vəziyyət onları narahat olmağa məcbur edir. Çünki Sərvin çox böyük gərginlik içindədir və yaddaşını da tamam itirib. Ermənilərdən aldığımız postaydı uşaqlarına, öz qrup uşaqlarımızla. Bizim bir mayorumuz var, mayor Tağıyev. O, onun yanında minamyot partlamışdı, yəni özünü itirmişdi. Onun arxaya çıxardığında bizim iki nəfər onu çıxardırdı. Mən də dəstək verdim ki, onu vurmasınlar da. Snayperlar da güclüdür, snayperlə vurmaq istəyirdilər. Elə oldu, minamyot ateşinə tutdular bizi. Ovuğa düşdüm. Səngərin içində ovuqlar olur, sağ tərəfdə ovuq vardı. Onun üçünə düşdüm, minamyot onun üstündə partladı. Ondan sonra qulağımda cingilti mənə gəldi. Allah deyib qışqırdım, heç şükür Allah, yara zad almadı. Bir də erməyəm meyti vardı, atdım üstümə ki, qəlbə zad dəyməsin. Sonra elə oldu, oradan çıxdım. Bir yoldaşımız bizi çıxartdı orada. Mən oradan çıxandan sonra gəldim arxaya, bir uşaq, bizlə döyüşən uşaqların birinin sifəti tanış gəldi. Ona dedim ki, bəs belə bir hadisə başıma gəldi. Yəni, heç kimi ata, ana xatırlamıram, ata, soyad xatırlamıram, inanmadı, dedi, zarafat edirsin. Eləncində səhər saat 10-larsa olmuşdu, başıma elə bir hadisə gəldi. Saat 11-ə kimi, gecə saat 11-ə kimi də posta, mənə dedilər, gedicindən də, yəni, başa belə bir hadisə gəlib də. Bəs bizə xəsarət edəcəm, söz verdim ki, yəni sizi vurmaram, narahat olmayın, formaya baxıb döyüşəcəm. Gecə saat 11-ə kimi də postanda çox şükür Allah'a ki, yəni üzağa alına çıxıb qayıtdıq postumuzdan, postu da aldıq, verdiyim Millordu'ya, Millordu verib qayıtdıq arxaya posta. Sonra mənə gətirdilər qospitala, sağ olsun, qospitala da baxdılar. İndi ən azından birinci yeriyə bilmirdim, ayaqlarım tutulmuşdu əsəbdən. İndi şükür Allah, ayaqlarım yaxşıdır. Mənim oğlum Cavadzadə Sərvin Talıboğlu xüsusi təyinatlının giziri olmuşdur. 27-si sentyabrdan daha doğrusu ayın 16-sı oktyabra kimi döyüşdə olmuşdur bu insan. Zəngilan istiqamətində gedən döyüşlərdə yanında minamyot partlaması nəticəsində kontuziya olmuş, yaddaşını itirmişdir. Özündən bayılmaları var, yaddaş tamamilə yoxdur bu insanda. Ayağının biri tutulub, buyurub baxada bilərsiniz, çək edə bilərsiniz. Həkim nəzarəti ambulator müalicədə ev şəraitindəyik, hal-hazırda elə. Ya bu dövlət hesabınadır, yoxsa siz? Yox, şəxsi hesabımadır. Şəxsi hesabımadır. Dövlət hesabına o 3 gün Füzuli rayonunun Böyük Bəhməlli kəndinin qospitalında yatmış, 15 gündə dövlət sərhəd xidmətinin qospitalına yatmışdır. Orada mənə dedilər ki, narahat olmayın, vaxt zaman lazımdır, sağalacaq. Hazır ki, vəziyyət heç kimi qanun eləməz. Mənim bu dövlətimdən, ölkəmdən, ölkə başçımdan yeganə istəyim, arzum odur ki, mənim övladımın müalicəsi üçün həkim ayrılsın, həqiqi həkim ayrılsın və öz çəkdiyi əziyyətin qiyməti verilsin və qazi adı verilsin ona. Mənim ölkəmdən, ölkə başçımdan istəyim yeganə odur. Onun diagnozu kəllə beyin travması, özü yüngül şəraitdə formasını yazıblar. Ancaq buyurub baxa bilərsiniz ki, onda yüngül forması yox, ən ağır formasıdır. O necə yüngül forması ola bilər ki, 2 ay yarımdır, hələ bu insan öz ata-anasını tanımır, öz qardaşını tanımır, öz bacısını tanımır, öz doğulduğu evi tanımır. Yeganə döyüşdə olduğu epizodu xatırlayır bu insan. O döyüş məqamında olduğu epizodu xatırlayır. Ondan kənarda heç nəyi bu insan yaddaşına gətirə bilmir. Ölkəmizin başçısı Cənab İlham Əliyevə, Mehriban xanıma, Vitse-prezidentimizə, əlaqədar orqanlara müraciət edirəm ki, mənim övladımın taleyinə biganəlik olmasın. Mənə o lazımdır. Onun üçün hər hansı bir dövlətdəmi, eybi yoxdur. Mən yenə də evimi də satmaq üçün olsa gedib övladıma müalicə elətdirərəm. Ancaq haradasa onun müalicəsi üçün bir həkim deyilsin. Mənə yer ünvanı verilsin, heç olmasa o verilsin. Və onun çəkdiyi əziyyətin qiyməti verilsin və qazi adı ona verilməsini dövlətimizdən, dövlətimizin başçısından istəyirəm. Azərbaycanda olan telekanallara bir dənə sözüm oldu ki, 5 dənə televiziya məkanından müraciət etdim. Xəzər TV-yə müraciət etmişəm, AS TV-yə müraciət etmişəm, İctimai kanala müraciət etmişəm, Space-ə müraciət etmişəm, Lider kanala müraciət etmişəm. Bu qədər də biganəlik təsəvvür etməzdim. Bu axı mənim övladım gedib, belə deyək də, haradasa yıxılma nəticəsində bu travmanı almayıb. Bu vətənimizi qoruyanda bu travma alıb. Hə, gələcək adın, familiyasını yazır, hə, bununla da getdi. Axı, belə olmaz, bu qədər də biganəlik olmazdı ki.